Manatdan üzr istəyən şəxs efirdə başqa şeylər dedi. Yalan danışıb, əlimdə faktlar var. Şəhid anası Manafın qarşısında diz çöküb, əlimdə sübut var idi. Birbaşa efirdə etiraf etdi. Space TV-də Amil Xəlil təqdimatında yayımlanan Gəl dərdini danış verilişinin birbaşa efirində maraqlı anlar yaşanıb. Ötən həftə Manaf Ağayevin qarşısında şəhid anasının diz çöküb üzr istəməsi barəsində status yazan Mir İsmail, daha sonra Manaf Ağayevlə birgə video yayaraq statusu inkar etmiş və üzr istəmişdi. Minval Info xəbər verir ki, üstündən bir müddət sonra o Amil Xəlilin verilişinə çıxaraq inanılmaz faktları etiraf edib. Sosial mediada Manaf səni susturdu kəlmələrindən bezən İsmailin açıqlamaları hər kəsin diqqətini cəlb edib. Mənim əlimdə sübut var idi ki, şəhid anası Manafın qarşısında diz çökür. Ardınca Kəmalə xanım verilişə dəvət edilib. Atası ikinci dəfə evlənən Kəmalə xanımın əlil analığı onları küçəyə atıb. Mülkə sahib çıxmaq istəyən analığın qızlara qarşı etdiyi işgəncə ürəkləri dağlayıb. Bu və digər faktların yaşandığı verilişin tam versiyasını sizə təqdim edirik. Manaf Ağayev Moskvaya toya gedir. Orada nə vaxt Moskvaya xarici toya gedir? Nə vaxt erməni dığasına çağırıb bir şillə vurub ki, siz Azərbaycanın qanunsuz şəkildə işğal eləmisiniz? Yəni durub bu günlərim şəhid ailəsini diz çökdürmək tembol da rayonu əsas da yəni rayonu işğal altında olan bir insan necə şəhid ailəsini diz çökdürə bilər? Biz Azərbaycanlıyıq. Mən Qarabağlılara da dedim, üzümü tutdum hamısına dedim. Şəhid ailəsi nəinki Manaf müəllim. Mənim doğma qardaşım olsa belə, mən həmən oğlanın özüm şəxsən dizin ataram yerə. Mənim də sübut var idi. Manaf müəllim baş verilişlərin birində, adını çəkməyəcəm, televiziyadan birinə zəng eləyib verilişlərin birinə. Orada deyib ki, Mətanət xanımın videosunu çəkən adamı mən diz çökdürmüşəm. Həmən adam da şəhid ailəsidir.